Hal-hazırda Şəhidlər Xiyabanındayıq və 1997-ci ilin aprel ayının 10-unda bugün qəhrəman ordumuzun, şəhidlərimizin qanı hesabına azad edilən Hadurt yaxınlığında bu məkanda şəhid olan, özlərini partladaraq, əsir düşməmək üçün özlərini partladaraq şəhid olan 7 qəhrəmanın torpağa tapşırılmasının tam 24 il keçir. Oktyabr ayının 16-sıdır bugün. Və bilirsiniz ki, 8 şəhid kəşfiyyatçımız orada özlərini partladılar. Onlardan yalnız biri təsadüf nəticəsində sağ qaldı, Aqil. Ona can sağlığı diləyək. Bugün Milli Mədəniyyətin Təbliği İctimai Birliyinin təşəbbüsü ilə yenə də onların məzarı başında anım tədbiri keçirilir və o anım tədbirində biz də kanunluş olaraq iştirak edirik. Ruhları daim şad olsun. Şəhidlər umdulanda ölür, vurulanda deyil, belə bir deyim var. Şəhidlərimizi unutmağa isə heç zaman haqqımız yox. Bugün bildiyiniz kimi bizim uşaqların 24-cü, dəfn olunduqlarının 24-cü il dönümüdür. Ona görə zəhmət çəkib gələnlərin hamısına çox sağ ol deyirəm. Allah sizdən razı olsun, Allah köməyiniz olsun. Bir daha heç bir vaxtı şəhid anası, şəhid bacısı eşidilməsin. Sülh olsun, əmin-amanlıq olsun. Allah prezidentimizi də var eləsin, ordumuzu qorusun. Çox şükür ki, şəhidlərimizin qanı yerdə qalmadı. Bugün bütün Azərbaycan, bütün Azərbaycanla fəxr edirik. Azərbaycanın dağı da, aranı da hamısı bizimdir. Şəhidlərimizin qanı, ruhları indi orada azaddır. Çox şükür ki, bugünkü gündə şəhidlərimizin qanı tökülən o torpaqda daha erməni əyağı, erməni səsi gəlmir. Ya yerimirlər. İndi özümüz Allah qoysa o bərbat günə saldıqlarına baxmayın. İndi həmişəkindən də yaxşı, rayonlarımız həmişəkindən də yaxşı düzələcək, tikiləcək və orada Azərbaycan ordusu, Azərbaycan xalqı, Azərbaycan uşaqları, Azərbaycan gəncləri oralarda doğulub, böyüyüb, başa çatacaqlar. Allah sizi də var eləsin. Həmişə bayrağınız ucalarda ucalsın, dalğalansın. Həmişə Allah ordumuzu qorusun. Var olsun onları həyata gətirən, onlara tərbiyə edən anaları da. Allah analara da səbir versin, deyirləri səbir versin. Amma onu bilin ki, şəhid yükü çox ağır yükdür. Daşı daşıyırsan, yükün ağır olur. Qoyursan yerə yorulanda, dincini alıb edə təzədən o daşı çeynimi götürüb, yükümü götürüb gedirsin. Amma bu dayamıyor bizim üstümüzdədir, bizim çeynimizdədir. Ömrü boyu da bizlə bərabər gedəcəkdir. Amma çox şükür, bugün biz bu oğullarla, bu qəhrəmanlarla fəxr eləyirik ki, torpaq üçün şəhid olubdular. Şəhidlər heç vaxt ölmür. Şəhidlər həmişə yaşayır, amma unudulanda ölürlər. Kaş heç vaxt unudulmasın. Həmişə sizin kimi oğulları Allah var eləsin ki, onları yad eləyirsiniz. Rəşan bəy, xatırlayırsınız da, bəlkə siz deyirsiniz olanı. Bu bir şirin ağrı, ben de bir yalnız şirin ağrı, şirin ağrı. Ben istəyirəm, o aldığınız təhsilatı siz deyirsiniz, amma mən istəyirəm, hər dəfə çəkilim kənarda duran bizim Elxanın, Elxan Ağayevin qardaşı bir iki kəlmə desin İlhan bəy, xahiş edirəm, bir iki kəlmə deyin, çox xahiş edirəm. Ağrı, ağrı, çox az ağrı, çox ağrı, amma bunlarla bir vururdu, ağrımdan xalqıyla vururdu. Uşaqlar getmir. Onlardan sonra gələn oğullar. Bəli. Məktəb qoydular. Məktəb qoydular. Yəni, mən əminəm ki, Şahlar bəy harada söhbət edibsə, deyək ki, Aqil harada söhbət edibsə, Rövşən mənim harada söhbət edibsə, yəni bizim bu qazilərimizdən gedib. Mən bir dəfə bunların af-uf elədiyini görmədim. Bir dəfə. Deməli, onları dinləyən mənim kimi və necə ki, indi şəhid olurlar, iqidlər, mütləq və mütləq bir ki, deyəcək ki, ülkürsət olaydı gedəkdir. Ona görə bu öz nəticəsini verdi, sizlər məktəb qoydunuz. İndiki Qarabağ, 2-ci Qarabağ savaşındakı iqidlilərin bir bünövrəsi olmalıydı. O bünövrəni bu uşaqlar qoydu, bu şəhidlərimiz qoydular, xüsusi təyinatlar qoydular. Buyurun, Şahlar bəy. Buyurun. Bu həmin 052. Bəli. Xüsusi təyinatlı. Bizim hərbi hissə ərazisində yaranır. Yaşman deyil. Bizim hərbi Ramiz. Bizim hərbi hissə 6 ayda onlar əvvəlcə bizdə qaldılar, bizdə təlim keçdilər. Sonra bizim zabitlərimiz də, əskərlərimiz də
kömək məqsədi ilə göndərmişdik. Buyurun. Buyurun Şahlar bəy. Güzənə xanım, ilk dəfədir ki, sizə desəm ki, sevinirəm. Reallıq deyil. Biz yaranın ya acının böyük kiçiyi olmur. Desələr ki, oğul itkisidir, ağırlığı var. Amma sadəcə olaraq baxanda görürəm ki, bu bir oğul deyil. Minlərlə itkilərimiz var idi. Kəlbəcərin azadlığı uğrunda 94-cü ilin mart ayında 4000 əskərimiz şəhid oldu, itkin düşdü. Bunu siz də biraz reallıq kimi görən yoxdur. Amma 3000 şəhid, 10000-lərlə yaralımız zəfər addımında bizim hər birimizin həqiqətən qürurudur. Elədir. Bəzən özümə sual verirəm ki də oğluma niyə fəxr edir? Yəni ona müjdə verdi ki, papa, sən su qovşanın sağında mı yaralanmışdın? Dedi, bə. Dedi, biz oranı keçdik. Can. İndi bir dənə reallığı da götürək ki, Cale xanım. Əgər biz evlatlarımıza bu qədər, necə deyim, qüruruyuqsa, reallığı düşünək ki, Heydər Əliyev necə fəxr elərdir ki, İlham kimi olurdu. Bəli, həqiqətən sağ olsunlar müəllimələr. Və uşaqlar istəyirəm bilsin ki, polkovnik müharibə başlayanda demək olar ki, cəbhə bölgələrindən heç bir daim orada olub. Buyurun. Bəli, bilirəm. Bəli. Anamananda ziyarət edirəm. Biz bilirdik ki, siz oradasınız. Buyurun. Bu günü gəlmişdiniz, göstərirdiniz ki. Bəli, göstərdiyi almış yerləri. Almış yer. Buyurun polkovnik. Uşaqlar diqqətlə qulaq asın. Hamınıza minnətdarım. Əlbəttə anaların sözlərinə təsdiqləyirəm. Sağ olsun bizim ordu. Şahlar qardaşımızı da Şahlar. Şahlar buradadır. Heç görmədim Şahlar. Gəl bura. Gəl bura qardaş, gəl bura. Mən şəhidlərə heç vaxt əhəmiyyət verməsəm. Onların yeri əbədidir. Onların yeri ən çatmaz zirvədədir. Şuşada musiqi səsi, muğam səsi, əzan səsi gələndə elə bir fəxr edirsən. Onda sevindiyindən ağlayırsan, hələ başqa şey yox. İndi ona görə də biz bütün ordumuza, bütün prezidentimizə, bütün şəhidlərin valideynlərinə borçluyuq. O oğullara tərbiyə verən, onları həyata gətirən, onları böyüdən, zəhmətini çəkən, bütün əməyi keçən adamların hamısına minnətdarım. Allah şəhidləri yerin cənnət eləsin. O dünyada indi ruhları azad gəlsin. O işğal altında olan, torpaq qanları tökülən torpaqlarda indi azad gəlsinlər. Allah sizdən də çox razı olsun. Çox sağ olun. Heç bir vaxtda torpağımız bölünməsin. Həmişə bayrağımız ucalarda gəlsin. Çox sağ olun. Gələnlərin hamısına çox sağ olun deyirəm. Əziyyət çəkmisiniz. Cəlil xanım, sizə çox sağ olun ki, siz də əziyyət çəkmisiniz. Birinci onları yaşadan, ikinci həyat verən siz olmuşsunuz. Əbədi yaşayanlar kitabı ilə beraber. İndiyə nə qədər heç kəsinə adların çəkməyib, nə yoxlam yer, nə Allahın bir Quranı gətirib orada oxuyurlar, nə bir əkli, nə əkli, 5 il gəldilər da sonra gələn olmadı, nə bir əkli gətirib qoydular, heç bir vaxtda adları çəkilmir. Amma çox sağ olun ki, siz onları keçirməyəm. Əlbəttə, çox şükür bugünkü günümüzə ki, torpaqlarımız bütövləşdi, yəni azad oldu, şəhidlər versək də, torpaqdan ötürü şəhid vermişik, torpağımızın azadlığına görə şəhid olar da, torpaqdan ötürü gedər, ana bacıdan ötürü, qeyrətdən ötürü gedər şəhidlər. Bundan ötürü ölməyə dəyər. Hər dəfə bax burada gəlirdi, heç kəs səsin kəsə bilməyirdi. Allah qalan analarımıza ömür versin. Amin. Hamıya, çox sağ olun ki, gəlmişsiniz. Buyurun Quba xanım, Farid Cavadovun bacısı. Mən də deyilən də, valideynlərin deyildiyi sözə qoşuluram. Cəli xanım, Allah sizə kömək olsun. Çox sağ ol. Polkovnika, Adil, sənə qardaşım, uzun ömür, can sağlığa arzulam. Sən bu uşaqların gördüyü işi, sən olmasan biz bilmirdik nə olubdur. Onu işıqlandırdığa görə sizə təşəkkür edirəm. Mən bu televiziyaya baxanda, bu şəhid oğlanları görəndə, qürurla onların analarını
daha ağlamır, gururla. Necə danışırsa, mən elə oluram, pis oluram ki, ay Allah, uşaqlar şəhid olur. Amma anaların gururlu, dəyanətli görən də, deyirəm Allah sizə yeriniz cənnət məkan olsun. Allah sizə rəhmət eləsin. Gəlin bura. Bütün Azərbaycanın torpaqlarında, o qələbi ilə alınmış torpaqlarında sizin həm, hamınızın elə biləm hənirtisi gəlir, hayqırığız gəlir, çıxışınız gəlir. Bax, elə bil o uşaqları mən elə görürəm. Öpəcəm tarix yazar, digidliyindən sənin, öpəcəm o müqəddər, şəhidliyindən sənin. Necə gözəl baxırsan, gözünə qurban şəhid, şəhid oldu gedən, izinə qurban sənin. Şəhid ruhlarıdır bizi səsləyən. Silaha sarılan, gəl vətən oğlu, ya öyrək ya da ki tarixlər yazar. Zəfər bayramında gül vətən oğlu. Atası həmin yerdə qazi olub, oğlu da illər sonra orada... Özü də igidliyə görə bəli. Medallı, həmin bizim hərbi hissədə çalışırdı. Bu da kəşfiyyata dəfələrlə gedib kəşfiyyatda olub, kəşfiyyatçıdır. Allah rəhmət eləsin, Allah sizə də səbir versin, Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Və analarımız dediyi kimi nəticə əldə elədi. Nəticə əldə elədi. Torpaqlarımız azad oldu. Dünənlərdə bu Paşinyan çıxışın yəqin ki, gördünüz də. Özü şəxsən dedi ki, etiraf elədi. Hə, etiraf elədi hər şeyi. Həmi o Zəngəzurdan yolların açılması, Naxçıvanlar dəmir yolu, sonra avtomobil yolu, bəli, özü çıxış elədi. Bugün biz 1997-ci ildə düşmənə təslim olmamaq üçün özünü partladan, son anda özünü partladan həlak olan kəşfiyyatçılarımızın anı mərasiminə toplaşmışıq. O 8 kəşfiyyatçı deməli tapşırığı, xüsusi tapşırığı yerinə yetirib qayıdarkən düşmən mühasirəsinə tuş gəliblər, 3 gün 3 gecə vuruşublar. Deməli onlardan biri Aqil Mürsəloğlu Əhmədov düşmən yarasından, gülləsindən yaralanıb, qalan 7 nəfər Allah-u Ekber deyib özlərini təslim eləyiblər, həlak olublar. Bugün onların əzizləri, valideynləri, komandirləri toplaşıblar. Çox sevindirici haldır ki, bu günləri dəstə-dəstə müxtəlif məktəblərin şagirdlərinin iştirakını gördük. Yəni, bilirsiniz, sözlə vətənpərvərlik olmur. Vətənpərvərliyi, vətəni tanıtmalısan, vətənin igidlərini, şəhidlərini tanıtdırmalısan, uşaqlar tanıyacaqlar, tanıdıqdan sonra sevəcəklər, insan da sevdiyi şeyi qoruyar. Mən böyük məmuniyyətlə həmin o 8 igid kəşfiyyatçının adını qürurla çəkmək istəyirəm. Deməli, dəstənin rəhbəri, komandir, leytinant Elxan Ataxanoğlu Ağayev, leytinant Vüqar Rızaxanoğlu Yarəhmədov, çavuş Aqil Mürsəloğlu Əhmədov, çavuş Akşin Həsanov, çavuş Nizami Ələkbərov, çavuş Fariz Cavadov, çavuş Anar Üzeyroğlu Rızayev, çavuş Dinar İbrahimoğlu Mustafayev. Şəhidlərə mən rəhmət olsun deyə bilmirəm. Onlar sağdılar, onlar bizi görürlər. Biz onları görməsəydik. Onlar çox uca məqamdadılar. Bizim sadəcə borcumuz onları yaşatmaq, onları təbliğ eləməkdir. Bizim Avropadan gələn qonağımız var, böyük məmumiyyətlə hər zaman səhifələrində şəhidlərimizi işıqlandıran, onlar haqqında fikirlərini yazan, təbliğ edən çox dəyərli səbəb. Buyurun, təşəkkür edirəm, çox xoş gəlmişsiniz. Rüfət bəy mənə dedi, amma bilmədim ki siz, xoş gəlmişsiniz. Canım mənim, xoş gəlmişsiniz. Buyurun, səbəb. Özünüzü təqdim edin. Mən hər kəsə selam deyirəm. İngiltərədə Azərbaycanlı cəmiyyətinin tərəfindən. Təşəkkürlə salam gətirmişəm. Belə deyim, şəhidlər ölməz, hər zaman yaşayanlar. Vətənin yaşaması şəhidlərin varlığındandır. Biz bu günlərimə əgər ayağımızı özgürcəsinə bu topraqda basıb və yeriyiriksa, onlara məzunuz. Onlar canlarını verdilər, sizlər, bizlər vətənimizdə, gözəl Azərbaycanımızda özgürcəsinə yaşaya bilər. Onların yolları hər zaman devam edəcək. Buna görə ki, onlar heç zaman bizim aramızdan getdi sayılmaz. Çünki şəhidlər heç zaman ölməz. Şəhidlərin ruhları hər zaman bizimdəndir.
biz de müşahitleri gözümüzün cilesi kimi, gözümüzün en o güzel noktasında, ürünümüzün en o güzel noktasında saklamada devam edeceğiz. Uşaqlar, sizi çok sevindim burada gördüm. Sizler bu ülkenin geleceğisiniz. Uşaqlar, bir büyük çınarın gelecek köküdürler. Sizlersiniz ki bu vatanı en uca yerlerde güzel ve güclü seviyede yaşatmaya devam edeceksiniz. Vatanınızı sevin aynen analarımız kimi. Bütün vatanını sevmeyen birisi, anasına hürmet etmeyen birisi. Bu vatan her tek tekimizin, her tek tekimizin borcudur ki, bu şehitlerimize baş ayak, onların annelerinin elinden öpak ve deyak ki, sağ olun ki, belə igid evlatlar büyüttünüz, yetiştirdiniz. Ta ki biz bu vatanda onlara her zaman medyun olarak özgürcəsində yaşayabilir. Kalın sağlıkla, uca danışlamda. Çok teşekkür ederim. Sabah çok teşekkür ederim. Var olasın. Minnettarım.